Araz çayına balıq tutmağa gedən iki nəfər çayda boğulub. Hadisə ötən gün saat 18:45 radələrində baş verib. Saatlı rayon Qıraqlı kənd sakinləri 43 yaşlı Süphan Aslanov və onun qardaşı oğlu 30 yaşlı Əkrəm Aslanov balıq tutarkən çayda boğulublar. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin kiçik həcimli gəmilərə nəzarət və sulara xilas etmə xidmətinin əməkdaşları cəlb olunub. Aparılan axtarış tədbirləri nəticəsində Arazda boğulan şəxslərin meyitləri tapılıb və aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Arif Balakişiyev, Səbuhi Səzadə, Saatlı Gün TV. Kanalımıza abunə olub, bəyənib paylaşmağı unutmayın.